Muxtar Respublikada enerji təhlükəsizliyinin təmin olunması və enerji olan tələbatın daha yüksək səviyyəyə çatdırılması məqsədi ilə beynəlxalq şirkətlərlə əməkdaşlıq əlaqələri daim diqqətdə saxlanılır. Bu istiqamətdə görülən işlərin davamı kimi Naxçıvan Muxtar Respublikası Dövlət Energetika Xidmətinə Çin Xalq Respublikasından yeni texnika və avadanlıqlar gətirilib. Qeyd edək ki, Azərbaycan Respublikası hökuməti ilə Çin Xalq Respublikası hökuməti arasında imzalanmış texniki iqtisadi əməkdaşlıq haqqında sazişə əsasən bundan əvvəl Bərəkət Toxumçuluq Məhdud Məsuliyyətli Cəmiyyəti və Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə də yeni texnikalar gətirilib. Azərbaycan Respublikası ilə Çin Xalq Respublikası arasında bağlanmış texniki iqtisadi əməkdaşlıq sazişi əsasında Çin Xalq Respublikasından Naxçıvan Muxtar Respublikasına mobil elektrik stansiyaları verilmişdi. Hər hansının gücü 2 kilovat olan 410 günəş elektrik stansiyası, hər hansının gücü 10 kilovat olan müstəqil hibrid günəş külək elektrik stansiyaları 6 dəst və 410 dəst su qızdırıcıları, həmçinin 2 ədəd 200 kilovat gücündə İsuzu markalı avtomobilin şassisi üzərində qurulmuş dizel generatoru Naxçıvan Muxtar Respublikası Dövlət Energetika Xidmətinə təmənnasız olaraq verilmişdir. Naxçıvan Muxtar Respublikası Dövlət Energetika Xidmətinə verilən yeni texnika və avadanlıqlar elektroenergetika sahəsində, eləcə də Muxtar Respublikanın səfərbərlik ehtiyatlarında və şəxsi evlərdə istifadə olunacaq. Həmçinin Dövlət Energetika Xidmətinə hamiliyə verilən tələbələrin təcrübi biliklərinin artırılması məqsədi ilə xidmətə verilən avadanlıqlardan bir dəsti Naxçıvan Dövlət Universitetində quraşdırılıb. Bu gün Çin Xalq Respublikası tərəfindən Naxçıvan Muxtar Respublikasına verilmiş mobil elektrik stansiyalarının təyinatı üzrə istifadə olunması məqsədi ilə həmin avadanlıqlardan biri, yəni 10 kilovatlı külək-günəş hibrid elektrik stansiyası Naxçıvan Dövlət Universitetinin həyətində quraşdırılmış elektroenergetika ixtisası üzrə təhsil olan tələbələrin praktiki məşğələləri üçün, təcrübə keçmələri üçün, həmçinin elektrik şəbəkəsinə qoşulması üçün həmin o qurğu orada bugün istifadə olunmaqdadır. Qeyd edək ki, Dövlət Energetika Xidmətinə verilən texnika və avadanlıqların əksəriyyəti alternativ və bərpa olunan enerji sahəsində istifadə olunan avadanlıqlardır. Alternativ və bərpa olunan enerji mənbələri iqtisadi cəhətdən daha rentabelli olmaqla yanaşı, ətraf mühitin çirklənməsinin qarşısının alınmasında mühüm rol oynayır. Elə bu səbəbdən son vaxtlar enerji təminatının daha da yüksəldilməsi sahəsində həyata keçirilən yeni layihələr əsasən bu istiqamətdə aparılır. Yerli tələbatı tam ödəməklə yanaşı, eyni zamanda enerji ixracatçısı olmağı qarşısına məqsəd qoyan Naxçıvanda həmçinin Ordubad və TV su elektrik stansiyalarının tikintisi davam etdirilir. Bilav su elektrik stansiyasından sonra ikinci böyük bir layihə olan TV su elektrik stansiyası dayanıqlı enerjinin daha da mükəmməl bir şəraitə gətirib çıxaracaqdır. Bizim bu elektrik enerjisindən İstədiyimiz kimi hər bir sahədə istifadə etməyə üçün şərait yaradacaqdır. Yeni tikilən TV su elektrik stansiyası 15,6 MW gücündə layihələndirilib. Stansiyada illik 47 milyon kilovat saat elektrik enerjisi istehsal ediləcək ki, bu da Muxtar Respublikada tələbatın 9-10%-nə bərabərdir. Qeyd edək ki, bir zamanlar enerji qıtlığından əziyyət çəkən Naxçıvan Muxtar Respublikası artıq bugün mühüm enerji istehsal edən bir bölgəyə çevrilib. Bu, müasir Naxçıvanın gücü, onun iqtisadiyyatının bir göstəricisidir. Mahmud Hüseynov, Nurlan Sadiqov, Ramin Heydərov, Xəbərlər.